Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselam ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alamin ve tabibi kulubina ve şefii zunubina Ebul Kasım Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahirin ve la'natullahi ala a'daihim ecma'in. Allahümme accil veliyikel ferac, usikum ve nefsi bitekvallah, özümü ve sizleri Allah tebarek ve teala'nın beşeriyete emrettiği gösterişlere, vacibatlara emir edip haramlardan çekinmeye davet edirəm. O Allah tebarek ve teala ki merhametlidir ve rahimlidir. Cümə gününün təbrik ve bərəkətin de bütün Kur'an Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem ve ehl-i beyt aşıklarına Allah tebarek ve teala'dan arzu edirəm. Geçen bəhslərimizdə biz Bələd suresinin, Şəhər suresinin ayələrin şərh etdik və biiznillah növbəti bəhsimizdə artıq bu surənin son 2-3 ayəsin və surənin nəticəsin əziz və möhtərəm Əhl-i Beyt sevərlərin diqqətinə çatdıracağıq. Allah təbarik və teala Qur'an-ı Kerimdə həm bəşəriyyətin bu dünyasının nizam və qanunun, yaradılışın mənəvi və maddi nöqteyi nəzərdən vəziyyətin bəyan edir. İnsanları muxtar olaraq öz ixtiyarları ilə bu qanuna eşqlə tabi olmağı və ikinci aləm olan əbədi kiçik qiyamət, bərzəx aləmi və böyük qiyamət cisim və ruhla bir yerdə bədənin təzədən yaranıb əbədi yaşaması həyatın insanların necə yaşamasın o aləmdə özləri özlərin harda qərar tutmasının binasın və prinsiplərin və köklərin bu dünyada seçməsini təkid edir. İnsan gözün yumandan sonra onun kiçik qiyaməti bərpa olur. Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm buyurur, İza matəl insan qamət qiyamətuhu. İnsan ki bilmir onun ömrü hansı dəqiqədə, hansı gündə, hansı ildə, hansı ayda, neçə dəqiqədən, neçə gündən, neçə aydan, neçə ildən sonra sona yetəcək və son nəfəsi olacaq. Elə ki, insanın gözü bu dünyada yumuldu, ondan ötürü artıq qiyamət, yəni kiçik qiyamət, bərzəx aləminin qiyaməti, sorğu-sualı bərpa olur. Əgər tövbə eləməyibsə, əgər özün bağışlandıra bilməyibsə, əgər ona verilmiş
dünyada verilmiş ixtiyar fürsətindən, istedadından istifadə edib, Allaha xatir yaşayıb, Allahın əmrlərinə tabi olub, bütün çətinliklərə dözüb, eşq ilahi ilə dünyadan ayrıla bilməyibsə, günah içərisində qərq olubsa, deməli, özü öz əli ilə öz ruhun ateşə varid edir, daxil edir və əbədiyyəti də ki, böyük qiyamətdə cisimdən ruh təzədən bir təzə əbədi bədəndən qiyamət səhrasına gəlir. Bu məqamda da, bu halətdə də, bu dünyada da insan hər şeyi əlindən verir və bədbəxtçiliyə gedir. Allah təbarik və təala istəmir ki, bəndələri belə bir müsibət və əbədi ateş içərisində olsun. Amma insan öz əməli ilə bu hadisələri və bu talihin özü istəyir, özü yazır, özü seçim edir. Bu nöqtəyi nəzərdən Bələd surəsi ki, Allah təbarik və təala Məkkə şəhərinin məqamına, Məkkiyə, Kəbiyə və Peyğəmbərimizin sallallahu aleyhi və aleyhi və səlləm və onun paç əhl-i beytinin məqamı da onun içərisinə aid olmaqlıqla and içir və insanları bu mövzuda düşünüb ömürlərin boş, cahil, nadan və mənasız ideyalar yolunda keçirməməsinə dəvət edir və fərdi və ictimai həyatında yalnız və yalnız Allah təbarik və təalanı, onun Qur'anın, onun yolladığı Peyğəmbər sallallahu aleyhi ve səlləm və Əhl-i Beyt aleyhissalam və o yolu gidən müştehid, alim və vilayət və vilayəti fəqihin yolun tutmağa və bu yolda mübarizə və müqavimət aparmağa və tərbiyyət, özünə tərbiyyətin həyata keçməsin, daimən öz üzərində, nəfsində işləməyə əmr edir. Nicat yolu bundadır. Bələd surəsi də müxtəlif nöqtəyi nəzərdən insanı bu səmtə dəvət edir. İnsan çətinlik içində xəlq olub, insan mal dövlətə ehtiras edir, mal dövlətlə, hərisi ilə yolun aza bilər, insan gərək hər anda onun Allah təbarik və təala tərəfindən nəzarətdə olub, əməllərin görməsin dərk eləyə, insan Allahın neymətin gərək dərk eləyə, onun qədrin bilə, onun şükrün eləyə, onun göstərdiyi yolda hidayət yolunda qərar tuta və çətin yollardan nə olmasın bilə və əlinə düşəndən yetimə, yesirə, Allah yolunda qohumlarına, elinə, obasına xərc eləyə, kasıba, küsuba və nəhayətdə bütün bunların hamısını Allaha iman gətirən halətdə eləyə, nəinki özü, öz təkəbbürü ilə özün öyə və 17-18 19 və 20-ci ayələri ki, Bələd surəsinin, Şəhər surəsinin sonuncu ayələridir. Allah təbarik və təala bu surənin sonunda insanların sonluğuna və aqibətinə və axirətinə və kimin yanında qərar tutmalarına diqqət eləməkləyən əmr edir. Və şeytanın vəsvəsəsindən, zalimların zülmündən Allaha pənah aparıb, atəş-i cəhənnəmdən özlərin qorumağı
və eşq ilahi ilə yaşamağı tövsiyə edir. Bu üç ayədə, son üç ayədə biz oxuyuruq, qiraət edirik. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Thumma kana minellezina amanu ve tevasav bis-sabr ve tevasav bil-merhamah. Ulaika ashabul meymene vellezina keferu bi ayatina hum ashabul meş'ame aleyhim narun mu'sada. İnsanlar bütün bu deyilənləri birinci ayədən ta 16-cı ayəyə qədər Allah təbarik və təala bəyan edir bu qeyd olunan mövzuları sonda 16-cı ayədən başlayaraq yenə də təkid edir 17-ci ayədən sonra isə o insan nəticədə iman gətirən bir-birinə mübarizə və müqavimətdə və çətinliklərdə səbr və mərhəmətli tövsiyə edənlərdən olmaqdır. Onlar sağ tərəf sahibləridir. Bütün bu deyilən ayələrimizi inkar edənlər isə sol tərəf sahibləridir. Mötərizə arası sol tərəf sahiblərin vəziyyəti haqqında sonuncu 20-ci ayədə buyurur, Əleyhim narun muqsədə, od, ateş onların üzərində qapanacaqdır. Sadəqəllahul Əliyyül Əzim. Bəs insan Allah təbarəkə və təalanın bütün bu dediklərindən nəticə çıxarmalıdır. Ona verilən fürsəti ki, hər bir nəfəs, hər bir gün, hər bir dəqiqə onun ömür sərmayəsidir və bu çətinliklər, bu rahatçılıqlar, bu təcrübələr insan ömrünün bir kitabıdır. Bu kitab sona çatmamışdan insan gərək bütün bu hadisələrdən səbrlə çıxıb, möhkəm dayanıb Allaha imanda, əqidədə, mübarizədə, müqavimətdə dözümlü olsun. Ömür kitabı bağlanmalıdır bu dünyada. İstər bunu insan bilsin, istər bilməsin. İstər onu qəbul eləsin, bunun ömür kitabı bağlanacaq, istər qəbul eləməsin. İnsan bu kitabı çevirib, həyat kitabını oxuyub, vərəqləyib getdikcə, istər istəməz öz əməllərin və rəftarların özü üçün bu kitabda cəmidir. Əgər insan ona verilmiş ilahi nemət olan ağıldan, bilikdən, istedaddan bütün çətinliklərə baxmayaraq həyatın gözəl rəftarlar, Allaha xatir gözəl işlər, Allaha xatir gözəl niyyətlər, əməl-salihlə
Bu həyat kitabın bəzəsə, ömrün talihin, keçən günlərin bəzəsə, deməli, müvəffəq olub, aqil olub, mümin olub, Allaha, Qurana, Peyğəmbərə, sallallahu aleyhi və aleyhi və səlləm və onun paç əhl-i beytinin yolun eşqlə gedə bilib. Gözəl bir həyat kitabın yazıb. Amma bir dəstə kimi, bir iddə ki, öz ömür neymətlərin boş-boş, cəfəng-cəfəng yerlərdə sərf edirlər və heç şübhə yoxdur ki, öz ömür səhifələrin, hər bir günün, hər bir saatin, hər bir anın harda olmasından asılı olmayaraq, təfəkkürün, danışığın, rəftarın, düşüncəsin Allaha iman və onun əmirləri əsasında yox, boş-boş, cəfəng-cəfəng, nadan-nadan, cahil-cahil, şovinist-şovinist işlərdə əgər sərf eləsə və bu rəftarları kitabında saxlasa, deməli, öz əbədi bədbəxtçiliyin indidən özü öz kitabına yazıb, öz ixtiyarı ilə və əbədi saadətin üzərindən xətt çəkib. Amma necə ki, bəziləri bütün çətinliklərə baxmayaraq ayədə buyurur, bütün onlara qarşı olunmuş şeytani proqramlar, şeytani güclər, şeytani qüdrətlər onlara qarşı təsirlərə baxmayaraq səbrlə, möhkəm, əqidə ilə, mübarizə ilə, müqavimətlə Allaha iman gətirib, onun Quranın, Peyğəmbərin və Əhl-i Beytin yolun tutsa və bütün bu müşkilatların müqabilində sinə gəlsə, təbii ki, bu insan o birinci dəstədə olan nadanlardan, cahillərdən ayrılır və öz səadət və xoşbəxtliyin həm bu dünyada ələ gətirir, həm də axirətdə. Və əbədi xoşbəxtliyin nə olmasın, Allah təbarək və təalanın razılığında bilir. Amma bədbəxt dəstə, bədbəxt zalim, zalimin nökərləri və ömrün günahla keçirən insanlar həsrətdən və əzabdan başqa özləri üçün həyatda bir şey aparmırlar. Həyatın bərəkətli olması Allah təbarək və təalanın hidayət yollarının insanın həyatında tətbiq olunmasıdır. İnsan bu müvəqqəti həyatda onun izni ilə, onun eşqi ilə salih əməllər yerinə yetirər, yetirməlidir və bu salih əməllər bir bığda dənəsinə bənziyir ki, insanın əbədi saadətin indidən burada kökün qoyur, Allahın xalis razılığın eşqi əsasında ələ gətirir və bu bar verir, bu məhsul verir və bu məhsul da səmərəsi insan gözün yuman kimi, həm bu dünyada, həm də gözün yuman kimi İnsan bunun səmərəsindən istifadə edir. Aqil insan bu cürdür. Amma bir dəstə ilahi neymətləri Allah tərəfindən olmasın tam şəkildə yadından çıxarır. Elə bilir ki, dünya mınındır. Elə bilir bu, hər şey bunun əlindədir. Bütün günahlara göz yumulu gedir, həyatın günahla bəziyib,
dəftərin günahla bəziyib, tövbə yoxdur bunun dəftərində. Öz bədbəxtçiliyin özü yazır, öz əli ilə, öz rəftarları ilə, öz əməli ilə, öz yerişi ilə, öz duruşu ilə, öz danışığı ilə, öz təfəkkürü ilə atəş-i cəhənnəmi özü üçün hazır edir. Həm bu dünyada görmür ki, atəşin içindədir, həm də gözün yuman kimi artıq bilir ki, atəşə daxil olacaq. Ona görə də Allah təbarək və təala bu son ayələrdə yenə də təkid edir ki, əgər iman gətirsin, əgər müqavimətdə olsun, əgər zülümlə, şeytanla, şeytanpərəstlərlə, şeytani yollarla, səbrlə müqavimətdə olub, amma bir-birinizin arasında, bir-birinizə ehtiramda, möminlər arasında möhtərəm olub, ehtiram qoyub, mərhəmətlə bir-birinizlə rəftar etsiniz, sizin nicat yolunuz budur. Siz olasınız sağ tərəf sahibləri. Yəni, sizin üçün həm dünya çətinlikləri asan gələcək üçün Allaha tərəf getməyinizi dərk eləmişsiniz, həqiqəti dərk eləmişsiniz. Bu tərəfdən də axirətin mükafat və ləzzətləri sizin bu dünyada olan çətinliklərinizi artıq sizin gözünüzə heç edib. Dünyanın çətinliyi və iman axirətin ləzzətin səmərə verir. Amma dünyanın günahla olan ləzzəti və zülmü, zülümkarlığı, fitnəsi, fəsadı, şeytani təfəkkürlər ki, ondan ləzzət alır o insan, iman da gətirmir, imandan da xəbər yoxdur. Bunlar hamısı burada müvəqqəti ləzzət ola bilər o insan üçün. Amma axirətin, əbədi atəşin insan gözləsin ki, gözün yuman kimi əbədi atəşdə özün qərar verir. Özü öz əli ilə qərar verir. Bax, Allah təbarək və təala son ayədə buyurur ki, ayələrimizi inkar edənlər isə sol tərəf sahibidirlər. Yəni, onlar artıq atəş-i cəhənnəmə özlərin atıblar. Bu deyilənlər, bu ayələr, bu Quran ayələri, bunları artıq ciddi hesab eləmir, qulağının ardına vırır. Böyrü üstə baxır Qurana. Bütün insanlar buyurur ki, od, atəş onların üzərinə qapanacaqdır. Yəni, bunlar artıq atəş içərisində ruhları və əbədi dünyaya gələndə də bədənləri qərar tutacaqdır. Nəticə nədir? Nəticə etibarı ilə biz Bələd surəsində yenə də təkrarən qeyd etmək istərdik ki, insan ömrü, Allahın verdiyi insan ömrü bu dünyada müəyyən müddətdədir. Qısadır, müvəqqətidir, içərisi doludur müxtəlif, çətin, ziddəhəm, bir-birinə qarışmış müxtəlif hadisələrlə, hallarla, məhduddur. İnsanlar bu hadisələr içərisində çabalayırlar, təbiidir, çün muxtardırlar, mübarizə aparmalıdırlar. Müqavimət aparmalıdırlar. Aqil insan Allahın ona verilən ağlından düzgün istifadə etmək eləyən insanlar gərək bu qüdrətdən istifadə edib ilahi yolda, ilahi göstərişlərdən yapışalar və bütün zülmün, zülümkarlığın şeytan və şeytan sifət İnsanların müqabilində, güclərin müqabilində dayanalar, möhkəm dayanalar və Allahın ilahi göstərişlərinə əməl eləyələr, onun razılığın mütləq şəkildə ələ gətirməyə çalışalar və bilməlidirlər ki, bütün bu çətinliklər hamısı müvəqqətidir və insan həyatı əbədidir.
İnsan ölümle hayat sona yetmir. Maddi hayat ölümün vasıtasıyla ebedi hayata daxil olur ve bu ebedi hayatta da insanın saadet ve hoşbəxtliyin onun bu müvəqqəti kısa hayatındaki əməllərinin nəticələri təyin edir ki, aya bu salih əməl eləyib, Allahın eşqi ilə yaşayıb, özü, ailəsi, uşağı, əhatə olunan cəmiyyəti, təfəkkürü, fikri, zikri, hansı kimin bəmi üzərində qurulub, kimin prinsipləri üzərində qurulub, ya Allah'ın prinsipleri, Allah'ın buyurdukları üzerinde ya da Allah'tan gafletle hayat sürüp Allah'ın özün, Kur'an'ın, Peygamber'in, Ehl-i Beyt Aleyhisselam'ın hedefin yadından çıxardı ve günahla ömür sürüp dünyanın müvəqqəti günah ləzzətiyle ömür sürüp Allah'ın gösterdiği yollar bundan ötürü ikinci dereceli yol olur. Bunun öz şəxsi, boş-boş, cəfəng-cəfəng ideyaları və təfəkkürləri hər bir şeyi əhatə edir və Allahın qoyduğu yolu, belə deyək, necə Quran buyurur ki, Allahın kitabın və onun sözün cahillər, nadanlar, imanı zəiflər və imansızlar arxaya atırlar. Öz nəzərləri daha çox mühümdür. Bu da olur insanın bədbəxtçiliyi. Halbuki Qur'an-ı Kerim'de Allah tebarek ve teala buyurur, İnnel erze yarithuha ibadiyya salihun. Ey bendeler, onu bilin, Allah yeryüzün salih bendelerden ötürü xelqiliyib. Mümin bendelerden ötürü bəli. Ve sonda da bütün yeryüzünün hakimiyyeti, bütün yeryüzünün qüdrəti, Allah'ın salih bəndələrinin əlində olacaq. Salih insanlar, düzgün insanlar, ədalətli insanlar, Allah'a mümin, Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam və onların da başında İmam-ı Zaman, Həzrəti İsa əleyhissalam və bütün salih müminlər ki, İmam-ı Zamanın yolunu gözləyirdilər, onlar da dirilib gələcəklər Allah'ın izni ilə yeryüzün salih bəndələr aparacaq. İdarə edəcək, zalimlara, zülmə, zülümkarlığa yer olmayacaq. Amma onun müqəddəməsi o halın, o vəziyyətin müqəddəməsi bugün zülümlə, zülümkarlıqla həm nəfsidə, nəfsi mübarizədə, həm də ictimai mübarizədə zülmün, zülümkarlığın qarşısını almaqdan ötürü gecə gündüz bir ləhzədə olsa insan dayanmaya, hərə öz sahəsində, hərə öz yerində, yalnız və yalnız Allahın o verdiyi vədə, yəni salih bəndələrin hər yerdə, bütün dünyada iş başına gəlməsi və Allahın gözəl əmrlərinin təyin elədiyi hüquq və təkliflərin icra olunması bütün bəşəriyyətə asan olsun. Beləliklə, dünya istər istəməz daimən dəyişikliklərlə doludur. İnsan öz müqəddəs həyatın hədəfin gərək təyin eləyə və dünyada olan o çətinliklər insanı o ali və müqəddəs imanından, əqidəsindən, etiqadından və prinsip və ilahi prinsip və əsaslarından gərək çəkindirməyə, tək də olsa, heç kəssə onun yanında olmasa Allaha təvəkkül eləməkliklə bu yolda möhkəm ola, diqqətli olsa, diqqətli olmalı yox ki, ilahi nimətlərin heç birisin ki, vücudumuzda olan əlimiz, ayağımız, gözümüz və bizim əlimizə gəlib çıxan ruzilərimiz, hər şey
Allah yolunda sərf olunsun, Allah'ın bəyəndiyi yolda sərf olunsun, Allah'ın razı olduğu yolda sərf olunsun. Kur'an, Peygamber, Əhl-i Beyt Aleyhisselamın yolunda yetimlerin ve fakirlerin kömeğine daimen yetişek. Heç kəsə heç bir minnet koymayaq, riyakarlıqdan uzaq ve yalnız bütün bu güzel əməlləri, salih əməlləri Allah'ın eşqində, Allah'ın razılığı əsasında minnetsiz yerine yetirək. Daimən Allah'ın köməkliyi ilə xeyir və şər işləri bir-birindən ayırmaqlıqda Allah Təbarik və Teala'dan kömək istəyək ki, xeyir kimdir? Xeyirxah insanlar kimdir? Xeyir nə deməkdir? Kimlər xeyirxah insanlar ola bilər? Yəzid də, Maviyə də zahirdə özün xeyirxah göstərirdilər, amma batində və cinayətdə onlara çatan yox idi. Şər kimlərdir? Hansı insanlar şər işlə məşğul olur, günahla məşğul olurlar? Onların əlaməti nədir? Onların xüsusiyyəti nədir? Bunları tanımaq özü bir mərifət istəyir ki, xeyrxah insan kimdir, şər insan kimdir, yəzidlər kimdir zamanədə, maviyələr kimdir, hiləgərlər kimdir və salihlər kimdir, Allahın bəyəndiyi insanlar kimdir. Allahın verdiyi nemətlər müqabilində gərək, sonsuz nimetlerin müqabilində məhsuliyyət hiss eləyək və onlardan qafil olmayaq. Bütün çətinliklərə səbr və Allaha təvəkküllə sinə gələk, bütün xeyir işləri Allahdan arzulayaq və bütün şər işlərdən Allaha pənah aparaq və həyatımıza imkan verməyək ki, nə özümüzə, nə ailəmizə, nə cəmiyyətimizə, nə bizim ətrafımıza kiməsə bizim şərrimiz, kiməsə sözümüz, kiməsə rəftarımız, təfəkkürümüz, Allahın razı olmadığı təfəkkür mənfi təsir qoysun. Bütün fikrimiz, zikrimiz, elmimiz, təfəkkürümüz, şuarımız, ideyamız və ideologiyamız Allahın razılığı, Quran, Peyğəmbər, Əhl-i Beyt Əleyhissalamın prinsip və əmrləri əsasında olsun. Bundan kənar batildir. Bundan kənar batildir. Bugün bu bayrağı, bu təfəkkür bayrağın əlində vilayət tutub, vilayəti fəqih tutub, İmam Zaman bayrağın əlində müştehidlərimiz tutub və onun başında hakimiyyətə gələn vilayəti fəqih tutub. Bunun müqabilində dayanmaq, yəni cəhənnəmin ən qır qazanında, ən aşağı mərtəbəsində qərar tutmaqlıq, kömək eləyə bilmirik, heç olmasa qarşısında dayanmayaq, boş-boş, cəfəng-cəfəng, şovinist-şovinist ideyalarına. Möminlərin sırasında qərar tutaq, səbirli olaq və dünya və ahirəti tanıya bilək, dünyamız ahirət yolunda istifadə olunsun. Ömrümüz, günümüz hər an kəsilə bilər. Hər dəqiqə Allah bizdən bu fürsəti ala bilər. Və əbədi peşmançılığın heç bir faydası olmaz. Ona görə də bütün elədiyimiz o xeyir əməlləri heç vaxt tam bilməyək, daimən naqis bilək və Allah təbarək və təaladan istəyək ki, ilahi bizi heç bir əməlimizlə kifayətlənən və artıq bəsdir, mən filan əməli yerinə yetirdim, filan namazı qıldım, filan orucu tutdum, filan köməyi elədim, day bəsdir, bu qədər olmaz. Bunlar hamısı şeytani vəsvəsələrdir. Allah bizi son nəfəsə qədər inşallah bu yolda bütün vücudumuzla xidmətdə olub, Allah'ın bəyəndiyi işlərdə öndə gedənlərdən qərar verməsini inşallah arzulayaq və imam zamanımızı və onun aşiqlərin və onun köməkçilərin və onun müqəddəməsinə hazır olan alimlərimizi, fəqihlərimizi, müştehidlərimizi, cavanlarımızı, möminləri, müxlisləri, mübarizləri, müqavimətçiləri
bu yolun müqabilində dayanan saray ruhanilərin dünyasının zalimlerin xidmətində olub özlərin zahirdə imanını göstərib amma batində şeytana xidmət eləyənlərlə ayıra biləc və cavanlarımızı, yeni yetmələrimizi, gənclərimizi, evlatlarımızı da Allah bəyənən yolda tərbiyət eləyə biləc. Və salamu aleykum və rəhmətullah və bərəkat.